Uşaqlar, adam da adama belə oxşayarmış. Gəl, bura boyundan baxacağım. Hə, yox, mən kabluk giyəndə də namik demək olar ki, belə olurdu. Boyu, boyu eynidir. Uşaqlar, bu mən sənə deyim, qaşları toçnu, saçı toçnu. Oxumağı deyil o elədi. Saqqalı toçnu. Xırda qulaq asmaq istəyirsiniz? Gidə indi o bir sotaqda deyim, polun oxşayırsan yoksa. Özü mənə sürpriz hazırlayıb.